Balorun adını deyirəm. Sən deyən ki, onların işi var, nə fikirləşirsən? Abbas Atilay. Abbas Atilay. Ha, Abbas'ın işlerini beğenirim. Ama tənqidimin olduğu məqamları var. Abbas hissiyatlı fotoğrafçıdır. Çektiği insanları, istər təbiət olsun, yani hansı mövzular işləyirsə bunu duya bilən insandır. Daha çox ürəyi ilə işləyən insandır. Yani. Onun işlərində daha çox ürəyi görürsün. Ama o iş yalnızca ürəklə bağlı, duyğusal tərəfi deyil, bunun həm də düşünsəl tərəfi var, düşüncə tərəfi var. Mən Abbasın işlərində daha çox ürəyin ağırlığını hiss edirəm, nəinki buranın, zihnin ağırlığını. Və bu zihinsəl tərəfimi bunun kompozisiya olaraq biz deyə bilərik, texnika olaraq deyə bilərəm. Bir də məsələn, post-production, məsələn, onun redaktda prosesi var ki, məsələn, Abbasın işlərində redaktda qüsurlar olur. Bunun çox da detallarına getmək gerek yok. Ancak dediğim gibi Abbas daha çok ürək fotoğrafçısıdır. O çektiği insanları daha çok ürəyinin, kamerasını əlinə alır ve duyursa onu çekir. Ve bu işinde o duygusallığı insanlara çatdırabilir. Ve izleyici için de esas da odur. Yani izleyici bəzən onun peşekar tarafı da bunun texnikası, bunun kompozisiyası. İzleyici ürək axtar, duygu axtar. Eğer sen o duygunu insanlara bulaştırabilirsen ise görüntüyle, ki Abbas'ı izleyen kifayet edilen bir auditoriya var ve herhalde bu onun bu duygunu, bu fikri bulaştırabilmesinden ileri gelir. Kelvin Qasımov. Tanımıram. Sitarə İbrahimov. Sitarənin son təqdim olunan işlerin birini mən tanışıram. Hansı ki bizim Abbas Atilayın, mənim Elmarın, Sitarənin birlikte işlerimiz Tbilisi Foto Festivalında 2013-cü ilin yayında təqdim olmuşdu. Orada Sitarənin işlediği bir layihə var idi. Düzü o sırf bir tek o layihəsini görmüş, yox, iki layihəsini görmüşəm. O layihəsini çox bəyənməmişdim. Ancaq erkən nigahla bağlı bölgələrdə bir layihə işləmişdi. Hansı ki o mənim daha çox xoşuma gəlmişdi. Adnan sən özün də onu paylaşmışdın, mən də paylaşmışam. Biz onu sosial mediada paylaşdıq. Hansı ki sosial mənada insanların maariflənməsi üçün də əlverişli, çox yararlı layihələrdən birisiydi. O layihəsini bəyənmişdim, erkən nigahla bağlı olan. Və bunu məncə vurgulamaq lazımdır. Azərbaycanda bu günlərin təhsilli fotoğrafçılar və yaxud da bu işin təhsilini də bilən insanlardan birisidir Sitarə. Məcid Əliyev. Məcid. Məcidin sadaladığımız fotoğrafçılar için Abbas olsun, Sitarə olsun, bunlar başqa kateqoriyadır. Məcidin kateqoriyası fərqlidir. Mənim daha çox fəaliyyət sahəm, kateqoriyam Sitarənin, Abbasın kateqoriyasına daha yaxındır. Yəni mövzular itibarilə. Məcid daha çox əyləncə sektorundadır. Moda da yox, sırf əyləncə. Məsələn, toy fotoğrafiyası olsun və yaxud da fərdi foto sessiyalarının təşkili olsun. Hansı ki bu fərqli sahədir. Və bu mənim tam maraq sahəmə daxil olmadığından da izləməmişim işlərini. Ancaq bildiyim odur ki, yəni öz auditoriyası olan insanlardan birisidir. Şahin Abbas Əliyev. Tanımıram. Çingiz Səmədzadə. Çingiz Səmədzadə. Tanımıram. Orxan Aslanov. Orxan Aslanovu tanıyıram ad olaraq. Partidə bir neçə bir qarşılaşdığım olub, amma şəxsi tanışlığım da yoxdur. Yəni bu parti deməyimə baxmayın. İşlərlə rastlaşmamışam. Yəni bir də Orxanın kateqoriyası moda kateqoriyasıdır, yanılmıramsa. O moda üzərində işləyir. Mənim həm çox bilgili olmadığım bir sahədir, eyni zamanda da çox fərdi mənə də maraqlanmadığım. Amma bəzi moda fotoğrafçıları var ki, bəli, düzdür, dünyada bilinən fotoğrafçılar da, onların işlərini izləmişəm. İlkin Hüseynov. İlkin Hüseynov. İlkin Hüseynov da, məsələn, Sitarə ilə bağlı dediyimi İlkinə də aid edə bilərəm ki, İlkin bu yaxınlara qədər İspaniyada fotoğrafiya ilə bağlı, səhv eləmirəmsə, fotoğrafiya ilə bağlı təhsil alırdı. Artıq Azərbaycandadır, Gürcüstan və Azərbaycan arasında gedir gəlir. İşləmək ehtirası böyük olan insanlardan birisidir və limitli sayda fotoların əhatə edən kitablardan birini nəşr eləmişdi özüm.
Hatta seferimizi Paris'te diye sen imzalama kampanyasını geçirmiş diye. Ve onun esas orada gelen işleri hometown'du, yani Gence'de yaşadığı mahalleni, insanların hayatını ekşilettiren bir işiydi, lahiyeydi. Benim hoşuma gelen orada onun Gence'de işlemesiydi. Yani öz yerine geçmesi, yani öz yaşadığı, öz hayatından olan, daha çok duyabildiği insanları göstermesiydi. Ve bunu görmem ümitle ilkin de helalik bu yolun başındayız da belediye. Hem yaşımız itibarıyla hem bu proses itibarıyla ve perspektifli hesap edildiğim adamlardan birisiydi. Mehman Hüseynov. Mehman Hüseynov İçtimai sektörün belası. Mehman Hüseynov'un ümitle bu sadalamız fotoğrafçılarına Mehman'ı mukayese edemeyim. Mehman başka bir tek başına bir kategoriyadır. Ben Magnum fotoğrafçılarından geçen defa Thomas Dvorak'la görüşmüştüm Tbilisi'de. Tbilisi'de Thomas bana kaydetti ki böyle sizde bir Mehman var. Ve o Mehman'dan danışarken sanki bir belanı tesir edirdi daha. Diyor o ne tel çekirdi böyle şekillerdi. Hem diyorsunuz ki mitingde jurnalistleri bırakmıyorlar. Hem de diyor ne bileyim adamın ağzından tutup apardılar. Başından aşağı salladı. Çünkü Mehman bir defasında Dvorak'la birlikte onların teliminde iştirakçı olup İstanbul teliminde. Oradan onların tanıştıkları var idi. Ha, böyle bir deli sol diyebileceğimiz adamdı Mehman. Yani böyle karakterize edebiliriz. İşleri yani peşekar fotoğrafya noktayı nazarından kusurları olan fotoğrafları var. Biz de bunu demek biraz başka kıymetlendirme seviyesidir. Daha yine benim fotoğrafçı kim yanaşmam var. Ama ben bir izleyici kim yanaştığım zaman, yeri gelende bir vatandaş gibi yanaştığım zaman Mehman'ın fotoğrafları benim için çok değerlidir. Çünkü ehatiyle dediğim meseleler, yani bugünlerim bu meselen diyebilirim ki mesela bugünlerim ondan daha peşekar fotoğrafçılar var. Hem fotojurnalistlerimiz var, hem moda fotoğrafçılar var. Azerbaycan'da da inkişaf dedi. Ama çok az insan tapılar ki Mehman kimi sosyal siyasi kontekste bu meseleleri işlesin. Geniş bir Azerbaycan'da geniş bir gençlik kütlesine sosyal medyada hususiyle bunu çattırsın, bunu ifade etsin. Ve buna göre de Mehman Hüseyinov'u ben faaliyetini değerli hesap ederim. Ahmet Muhtar. Ahmet Muhtar o bu fotojurnalistlerin içerisinde faaliyet itibarının en uzun faaliyet müddeti geçirmiş adamlardan birisi diye. Düzgün ben Ahmet Muhtar'ı 2013. yıl, 2013. yıl kontekstine diyeyim çünkü ben önceki yıllarda da çok işlerini izlememişim. Ama 2013. yılda çok aktif görmediğim insanlardan birisi de Ahmet. Halbuki ondan önceki dövrlerde ben de böyle bir tesevvür görmem ki daha çok aktif olurdu. 2013. yılda Ahmet Muhtar daha çok Bakı Jurnalistika Mektəbində yeni fotojurnalistlerin yetiştirilmesi için foto təlimler keçirmekle məşğul olub. Hansı ki bu çok yararlı ve əhəmiyyətlidir. Ama eyni zamanda arzu olunandı ki Ahmet eyni zamanda meydanda olsun. Çünkü onun işlerine orada da ihtiyaç var. Ve 2013. yılda biz daha çok mesela ben özümden əlavə mesela aktif gördüğüm insanlardan mesela Abbas Atilla idi. Demek Mehman Hüseynov idi. Bir de yeni fotoğrafçılar var. Yani fotojurnalistlerimiz var. Hansı ki onların da emekleri çok değerliydi bizim için. Çünkü onlar vaxtlarını ve enerjilerini buna sərf edir. Çünkü fotojurnalist işlemek çok çetindi. Yani moda jurnalisti değil bu veyahut da ki fotoğrafçısı değil bu. Eğlence sektörü değil ki sen orada büyük gözlentilerin olsun. Mesela Revan Seyfullah olsun. Adında yanında Mehmet idi yoksa agentliklerden. Sima olarak çok hatırlayıram ama ad olarak tam hatırlamam, irəlidə hatırlasam ifade edeyim. Belə fotojurnalistlerimiz var ki bu il ərzində mən hara gedirdim o insanları görürdüm. Fərqli agentliklerden veya da təşkilatlardan. Ve Əhməd Muxtarı biraz düzgün yayındım mən. Burası istəyirdim bunları bölüşüm. Əhməd Muxtarı daha aktiv görmək istəyirik. Təbii tədris eləməyə əhəmiyyətlidir. Ama Əhməd Muxtarla bağlı tənqidi deyə biləcəyim məqamlardan birisi, öz baxış bucağı olan adamlardan birisidir. Bəyəndiyi şeyler var hissedirsen ve onun tələbələrində de bunu hissetmiyor olur. Ve arzu edelim o daha çok tələbələrinə öz üslubunu öğretmesin. İzin versin ki o uşaqlar daha çok öz üslublarını tapsınlar. Bir de redakta meselelerinde, fotolarında
O texniki tərəfidir bu işin, amma redakta məsələlərində, foto editing məsələlərində qüsurlar görürəm. Türkan Hüseynova. Türkan Hüseynova. Türkan'a mən iki gün əvvəl idi səhv eləmirəmsə, Türkan'a bir blogunu yollamışdı mənim, baxdım fotolarına. Sonra bir fotosunu da götürdüm, Facebook'da paylaşdım və üstünə də şərh yazdım ki, məncə Türkan fəaliyyət göstərməlidir. Duyumu, hissiyatı olan fotoğrafçılardan birisidir. Duya bilir və insanı tapa bilir. Və bizim fotojurnalistlərin bir çoxundan fərqli olaraq onda şey var. Mən bizim çevrəyə daha yaxın deyirəm, fotojurnalistlərin müqayisədə onu deyirəm. O anı tuta bilir. Yəni, adicə onun bir insanın davranışında hansı anda onu donduracaq? Hansı anda dondursa bu adam fotoda vizual olaraq estetik görsənəcək, daha estetik görsənəcək. Bunu duya bilən də eyni zamanda insanı duya bilir. Və bu işin canı insanı duymaqdır. Və mən Türkan'a demişəm ki, artıq başlayıbdır, öz həyatını çək. Çünki Türkan'ın yaşadığı indiki həyatı, onun yoldaşının həbsdə olması, rəşadət dostumuzun. Bu öz ailəni çək, arazı çək, özünü çək və Türkan ona başlayırdı və bir müddət sonra biz məncə Kürdə xananın hekayəsini Türkan'dan görəcəyik. Elnur Anikişev. Tanımıram. Fərid Xayrulun. İsa Aydın. İsa Aydın'ın mən işlərini görmüşəm. Daha çox moda, nude sahəsində işləyir. Amma bir dəqiqə məsələn mən onu qiymətləndirə bilmirəm. Ona görə də istəmirəm də ki, nəsə mənfi və yaxud da müsbət mənada nəsə deyim. Çünki əsaslanan biləcəyim hələlik ciddi mülahizələrim yoxdur. Bir dənə şəxsiyyət var ki, Azərbaycanda ilk dəfə, deyəsən, ilk fotobloglardan açmış olanlar, ən azından bizim çevrəmizdə, İlqar Mirzə. İlqar mənim də tanıdığım belə İlk tədbirlərə görəndə bu ictimai sektorda əlində kamera görür, bütün tədbirləri gəzən adamlardan birisidir. İlqar uzun müddətdir fotoqrafiya ilə məşğul olmur, amma bu çevrəyə öz töhfəsini vermiş adamlardır. Ən azından bir müddət sonra İlqarın arxivindən çıxacaq, elə mən öz şəkillərimi görəcəyəmə inanıram, ya da Adnanın, bizim digər dostlarımızın. Bizim hamımızın, həyatımızın müəyyən bir dövrü onun arxivində yatır və onun böyük bir arxivinin olduğuna inanıram. Düzü, indi bir dəqiqə hər hansı bir işini xatırlamıram. Sadəcə, o fəaliyyət göstərdiyi dövrdə bu işi görəcək insanların olmaması və bu işi çox yaxşı gördüyünə inanıram. Çünki o dövr çox aktiv, çox davamlı fəaliyyət göstərən fotoğrafçılardan birisiydim. Bu aspektdə, yəni bu kontekstdə onun işini qiymətləndirirəm ki, o həyatının müəyyən bir dövrünü bu işə sərf edərək bizim həyatımızı belə deyək də arxivləşdirib, sənədləşdiribdir. Bir dənə əlavə fotoğrafçılardan mən özümə əlavə edeyim. Bu Eltac Zeynalovdur. Eltac, bilmiyorum adını sen tanıyorsan ya yok. Eltac bizim dostlarımızdandır. Xüsusilə də fiziki, deyək ki, qüsurlu insanların həyatlarını yaxşılaşdırması nə vardır? Sosial fəaliyyəti, ictimai fəaliyyəti, aktiv ictimai fəaliyyəti olan insanlardan birisidir. Özünün də bəzi fizionomik problemləri var, özü də bunu yaşayır. Amma bunu bu yaşamağına baxmayaraq, Eltac uzun müddətli fotoğrafçılıq edir. Və o bütün, məsələn, mənim bu gördüyüm fotoğrafçıların içərisində biraz başqadır. O, bəzi psixoloji portretlər işləyir və onda xoşuma gələn odur ki, onun öz xətti var və o xətti tapır. Bu adam, məsələn, oturar saatlarla, bomuclarla və yaxud da ki, həyat çətinliyi olan insanların gündəlik həyatını küçədə, sosial məkanlarda keçirən və yaxud da deyək ki, ictimai məkanda, küçədə keçirən insanlarla vaxtını keçirir, onlarla söhbət edir, onları çəkir. Və mənim xoşuma gələn onun öz baxış bucağının, öz xəttinin olmasıdır. Və o uzun müddətdir bu xətlə gedir. Və mən onun da bir müddət sonra çox uğurlu nəticələr ortaya qoyacağına inanıram. Uzun saqqal ideyasını o səndən götürüb, ya sən ondan götürüb? Əlbəttə ki, Eltac məndən. Hətta bununla bağlı mən öz xeyir duamı vermişəm. Çox gözəl. Oğlu, çox sağ ol canım yerim. Buyur, buyur.